Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün videonu bəyənib, kanala abunə olub bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Son illərdə Azərbaycanda pensiyaların hər il indeksləşdirilməsi ənənəvi hal alıb. Bu proses sosial təminat sisteminin sabitliyini qorumaq və inflyasiyanın pensiyaçılara təsirini minimuma endirmək məqsədi daşıyır. Bu baxımdan gələn il pensiyaların neçə faiz indeksləşdiriləcəyi və ümumilikdə nə qədər artımın olacağı maraq doğurur. Səyyar TV xəbər verir ki, mövzu ilə bağlı konkret aza danışan iqtisadçı ekspert Natiq Cəfərli bildirib ki, təqaüdlərin indeksləşdirilməsi qərarı Nazirlər Kabineti və ya prezidentin fərmanı ilə qəbul olunur. Ekspertin sözlərinə görə son illər indeksləşdirmə orta aylıq əmək haqqının artım tempinə uyğun şəkildə aparılır. Bu səbəbdən də dəqiq faiz demək çətindir. Amma çox güman ki, əgər indeksləşdirmə qərarı verilərsə, artım təxminən 8-10% civarında ola bilər deyə Natiq Cəfərli qeyd edib. Yəni təxmini hesablasaq, 300 manat pensiya alan şəxsin təqaüdü 10% indeksləşmə ilə 30 manat artacaq. 8% ilə isə bu artım 24 manat təşkil edəcək. Qeyd edək ki, pensiyaların indeksləşdirilməsi prosesi hər il iqtisadi göstəricilərin dəyişməsinə əsasən həyata keçirilir.